Texnika Elmləri Doktoru, Akademik Respublika Seysmoloji Xidmət Mərkəzinin əməkdaşı Telman Əliyev 80 yaşında dünyasını dəyişib. Biqaz xəbər verir ki, bu barədə professorun yaxınları məlumat verib. Bildirilib ki, Telman Əliyev ötən gün qəfil vəfat edib. Təzyiqdən əziyyət çəkirdi. Dünən qəfildən təzyiqi aşağı düşdü və qaldıra bilmədik. Telman Əliyev Ukrayna İnşaat Akademiyasının akademiki Beynəlxalq Energetika Akademiyasının elmlər doktoru Lütfi Zadə adına Beynəlxalq Müasir Elmlər Akademiyasının akademiki idi. Mərhum Memarlıq və İnşaat Universitetinin İnşaat Mexanikası kafedrasının professoru olub.